Leylikə mövsümün ilk qar yağıb. Bir neçə gündür yağan intensiv yağışlar axşam saatlarında sulu qarla, daha sonra isə qarla əvəzlənib. İlk qar əsasən dəniz səviyyəsindən 2400 metrədək yüksəklikdə yerləşən kəndlərdə müşahidə olunur. Hazırda Lerikin dağ kəndləri olan Nuravud, Piresora və Orant kəndlərinə qar yağır. Cəbir Məmmədov, Sərra Mirsəfəroğlu, Səs TV, Lerik.